Həbsin səbəbi dəyə bilinmir. Fikir müəllim, əvvəl Zeynallı xahiş elədi ki, ictimaiyyətə çatdırasınız ki, mən etiraz edirəm. Bugün bir ildir mən burada həbs olunmuşam. Nə səbəbə olunmuşam? Bu şahidlər məni tanımır. Nəyə görə bir saat olur? Həftədə bir saat, bir dənə şahid gəlməyi ilə mən neçə il burada qalmalıyam? Və Nur Şükürov dedi ki, mənim gəncliyim məhv olur, cavanlığım məhv olur burada. Heç bir səbəb olmadan məni saxlayırsınız həbsdə. Etirazını bildirdi. Rəşad Şahbazovun həbsinə etirazını bildirdi və dedi, ictimaiyyətə çatdırasın. Rəşad Şahbazov eşitdiyimə görə bugün bir nəfər şikayətçini aparır. Həmin şikayətçi qalır bu yanda, Rəşad Şahbazovu həbs eləyirlər. Heç bir səbəb olmadan, çağırış olmadan, vətəndaşın şikayətinə görə gedirsə nə həbs olunur? Buyurun. Tamamilə, Fərqana xanım, dedikləriniz hamısı həqdir. Əvəz müəllimin də qənaəti düzdür, Elnur müəllimin də qənaəti tamamilə yerində olan qənaətdir. Artıq bir il tamam olur. Bu adamlar hələ bugünə qədər qənaətləri ondan ibarətdir ki, biz qanunsuz olaraq həbs olunmuşuq sifarişlə. Gələn bugünə qədər gələn şahidlər də sübut eləyir ki, hamısı danışığından, verdiyi ifadələrdən belə görünür ki, bunlar həqiqətən sifarişli saxlanırlar orada. Məhkəmə həftədə bir dəfə olan məhkəmə, 2 saat məhkəmə olmalıdır. 25 dəqiqə gözünün qabağında gördünüz ki, 25 dəqiqə məhkəmə gecikdi. Bu fakt gözünün qabağında gördünüz ki, məhkəmə 25 dəqiqə gecikdi. O başda isə, deməli, 4 tamam olmamış, saat 4 tamam olmamış da məhkəmə qutardı. 2 dənə şahid dindirildi, şahidlərin ifadələri göz qabağındadır. Yəni, bunu təkrar tez-tez deməyin mənası yoxdur. Siz elə ifadələrinizdə dediniz də, bəli, belədir. Əvəz müəllimdə, Elnur müəllimdə fəryad eləyirlər ki, biz qanunsuz olaraq bir ildir burada saxlanılırıq. Nə üçün, nədən ötürü, nə səbəbə? Bu məhkəməni heç olmasa, vaxtında keçirdin. Heç olmasa həftədə 2 dəfə keçirdin. Bu şahidlər gəlsinlər, bizim üzümüzə indiki kimi, indi gələn şahid kimi gəlsinlər, bizə üzümüzün sözünü desinlər, siz də necə qani elə, elə qəbul elərsiniz. Bəli, bunlar bu günləri fəryad eləyirlər ki, biz bu günə qədər bir ildir burada qanunsuz olaraq saxlanırıq. Siyasi sifarişlə biz burada saxlanılmışıq. Nədən ötürü? Nədən ötürü? Nə səbəbə? Elnur Cəllabadın və Respublikanın digər bölgələrinin sosial problemlərindən danışıb, Əvəz müəllim siyasi danışıqlarına görə, bəli, ölkədə baş verən proseslərdən, xüsusən tərtər hadisələrini işıqlandırdığına görə, xüsusi tapşırıqla, sifarişlə qənaəti budur ki, mən burada saxlanılıram. Burada gələn şahidlərin danışığından, bax görürsünüz, dövlət qulluqçusudur bu adam. Prezidentin yerlərdə səlahiyyətli nümayəndəsidir gələn adam. Həmən icra nümayəndəsi, prezidentin səlahiyyətli nümayəndəsidir. Onun danışığından nə başa düşək biz? Görməmişəm, eşitməmişəm, bilməmişəm. Orada belə dedim, burada belə dedim. Yəni, belə olmaz. Konkret, sən fikri ifadə elə. O danışığın düzdür, bu danışığın düzdür. İki ifadə verirsən sən. Birini orada vermirsən, birini burada. Özün elə əsaslandıra bilmirsən ki, bunun hansı düzdür. Deməli, sən gələndə də bura elə sifarişlə gəlmirsən, xüsusi tapşırıqla gəlmirsən. Bütün bunlar göz qabağında. Qaldı ki, Rəşad Şahbazovun da həbsi gözlənilirdi. Gözlənilirdi Rəşad Şahbazov. Siz son vaxtlarda bütün mətbuatı izləyənlər hamısı görürdü ki, Rəşad Şahbazov Cəllabadda olan sosial problemləri işıqlandırır. Az təminatlı ailələrin vəziyyəti barəsində, haqları pozulan adamların və yolu, işığı, nə bilim, hansısa problemi olmayan insanlar, problemi həll olmayan insanlar Rəşad Şahbazovun üstünə qaçırdı. Yəni, bunu icra hakimiyyəti eşitmirsə, bunu hüquq mühafizə orqanları eşitmirsə, bunlar qaçırdılar ki, bəlkə bizim ictimailəşdirməklə özlərinə təsəlli tapırdılar. Hüquqları pozulan insanlar öz pozulmuş hüquqların ictimailəşdirməklə təsəlli tapmaq istəyirdilər. Bunu da Rəşad müəllim, bu xalqın içində olan adamdır, gəzən adamdır. Elnurdan sonra demək olar ki, Cəllabadda olan bütün prosesləri, ictimai, siyasi hadisələrin hamısını Rəşad müəllim işıqlandırırdı. Bu da heç də bu danılmaz bir faktdır ki, rayonu idarə edən şəxslərin xoşuna gəlmirdi.
Dəfələr Rəşada elə deyilirdi ki, ay Rəşad, lazım deyil, eləmə, onsuz da alınmayacaq, onsuz da sən deyil, axırsı geçdi, sən həbs eləyəcəklər. Bak, bu günləri həmən hadisə yerin tapdı. Bir daha bugünkü hadisə, Rəşad Şahbazovun həbsi bir daha subut edir ki, Elnur da sifariş ilə həbs olunub. Elnurun davamçısı olan Rəşad Şahbazov da bu günləri həbs olundu. Bu bir daha bunları subut eləyir. İndi amma buradan mən bir daha üzümü tutub cənab prezidentə deyirəm. Cənab prezident, dövlətə nəzarət üzrə sənin kömək üçün Kərəm Əzanov Cəllabadı valla uçuruma aparır, məhvə aparır. Bu günləri danışan dilləri lal eləyir. Düşünən beyinləri iflic eləyir. Bax, bu fakt göz qabağındadır. Rəşad Şahbazovun bugünkü həbsi, bax, buna bariz nümunədir. Amma mən buradan bir daha cənab prezidentə üzümü tutub deyirəm ki, onsuz da səsimiz çatmır. Onsuz da çatmır. Amma bütün bunlara baxmayaraq, bizim borcumuzdur demək. Bir vətəndaş kimi, bir dövləti sevən bir insan kimi, dövlətə, dövlətçiliyə qulluq eləyən bir insan kimi üzümü tutub deyirəm ki, cənab prezident, bəsdir, valla bəsdir. Əvəz müəllimi, Elnur müəllimi, azad elə. Və Rəşad Şahbazova da nə qədər gecdi, azadlıq verin. Olmaz, siz özünüzü biabır eləyirsiniz. Valla özünüzü biabır eləyirsiniz. Həbsin səbəbi yoxdur. Heç bir səbəbi yoxdur. Azad mediyadır. Rəşad Şahbazov baş kanalda işləyir. Vətəndaşın şikayətini şıqlandırır, ictimaiyyətə bildirir. Eləcə də Elnur, eləcə də Əvəz Zeynalı. Heç bir şahid özünə durmur. Səbəbi nədir? Bunlar ancaq, yenə də deyəm, 7 nümunə səbəbi var. Ancaq Cəllabadda olan problemləri işıqlandırdıqlarına görə, Cəllabadın sosial problemlərlə danışdıqlarına görə, bax, faktlar, köçən kətlər haqqında Rəşad müəllim danışıb, yolların pis vəziyyətdə olmasından danışıb, məktəbin olmamasından danışıb və bu günləri hüquqları pozulan insanlardan danışıb. Bax, son günlərdə, baxsız, Rəşad Şahbazov hələ şəxsən öz kəndində olan problemləri işıqlandırıb. Şəxsən öz kəndində olan problemləri işıqlandırıb. Gedib idarələri açıb, qapıları açıb. Yəni, işçilərin yerində olmaması barəsində. Yəni, dövlət adamlarının, dövlət qulluqçularının öz ailələrinin həmən idarədə işləmələrin və idarələrin bağlı olmasını göstərib. Eyni zamanda bu günləri hüquqları əlindən alınan insanların, torpaqları əlindən alınan insanların problemlərindən danışıb. Bunlar hamısı ictimaiyyətin gözünün qabağındadır. Bu da heç də Rəşada başucalığı gətirmədi. Rəşad Şahbazovla mən Cəlləbadda çox çəkilişlərdə olacağım. Rəşad Şahbazov da xalqına təmənnasız xidmət eləyən oğlanlardandır. Və həmin şəxslər mən elə gəl ki, Rəşadın arxasında duracaqlar, dəstək olacaqlar. İnanın, Rəşada da düşündürücü suallar çox verilirdi. Rəşadı maraqlandıran nədir? Rəşad nə ilə dolanır? Nə ilə yaşayır? Necə yaşayır? Rəşad demək olar ki, Moskvada yaşamış adamdır. Gəlib düşüb indi Cəllabadın mühitinə. Cəllabadın mühitinə düşəndən sonra Cəllabadda olan problemləri o görüb. Və hüquqları pozulmuş adamların sözün demədiyi yerləri tapa bilmədikləri üçün Rəşad onlara sahib çıxıb. Gəlin, mən sizə kömək eləyəcəm. Mən sizin hüquqlarının pozulmasını işıqlandıracaqam. Bəlkə cənab prezidentə çata. Bəlkə cənab prezidentə çata. Sizin də hüquqlarınız bərpa ola. Amma bütün bunlara baxmayaraq, Rəşad Şahbazov, bəli, gecə-gündüz zəhmət çəkdi, təmənnasız. Haradansa, yəni, valla oradan, buradan dolanışığın təmin eləməklə bu günləri həyatın sərf elədiyi hüquqları pozulmuş insanlara. Amma bu günləri onsuz da, Rəşad özü də bilirdi, Fərqanə xanım, Rəşad özü də bilirdi ki, mənim səsim cənab prezidentə çatmayacaq. Çünki cənab prezidentlə ictimaiyyətin arasında, Cəllabad, şəxsən Cəllabad xalqının arasında böyük bir hasar var. Böyük bir basılmaz qala var. Oradan səs keçməz. O səsin qarşısını alan böyük qüvvə bu günləri Kərəm Həsənov xüsusi tapşırıqla. Saxlayın bunu da. Bunu da saxlayın. Yəni, Şahbazov uzun müddət Rusiyada yaşayıb, evi olmadı onun. Bəli. Və həmin evi də kirayə verib, ondan pul gəlir, Rəşad dolanır. Elə deyirmi? Bəli, bəli. Dolanışığı, inanın, dolanışığı yalnız və yalnız onun üzərində qurub. Bəli.
Bəli, Rusiyada bu zaman ömrü Rusiyaya sərf edib. Orada onun evi var. Evi verib arendiyə köçüb gəlib burada yaşayır. Həmən o oradan gələn arendi ilə, yəni icarə haqqı ilə Rəşad dolanır, yaşayır. İndi Rəşadın bu günləri balaları, ailəsi qaldı. Babalı onu şərləyənlərin boynuna. Elnur Şükürov etirazını bildirdi ki, mən cavanam, mənim gəncliyimi çürüdürsünüz. Səbəbi nə dərsdə olmamı? Valla, yenə də deyirəm, həqiqətən Elnur ömrünün bir ilin hədərə yerə verdi, Fatihə getdi. İki dənə də az yaşlı övladı var, balası var. Üç evladı var da, biri balacadır. Bəli, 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 bəli. Bunun balaları bu günləri sabah 5 günə sonra məktəbə gedir. Məktəbə gedirlər. Yəni bu faciəni Elnurun başına yalnız və yalnız səbəb bir dənədir. Yalnız və yalnız Cəlilabadın problemlərini işıqlandırdığına görə Elnur bu günləri əzab çəkir. Allah kömək olsun Zakir müəllim, Allah kömək olsun. Dəyərli izləyicilər, Əvəz Zeynallı bəy.